Atamın səhhətində irəliləyiş yoxdur. Əksinə vəziyyəti getdikcə pisləşir. Big Az xəbər verir ki, bunu Yeni Çağ Aza açıqlamasında meyxanaçı Kərimin oğlu Kamil səhhəti pisləşən atasından danışarkən deyib. Kamil atasının həkim nəzarətində olduğunu bildirib. Atam 2017-ci ildə insult keçirəndən bəri müalicə olunur. Əvvəllər nisbətən yaxşı idi. Son bir neçə ay olar ki, vəziyyəti pisləşib, dinib danışmır. Ancaq yataqda olur, gəzə bilmir. Həkim nəzarəti altındadır. Həkimlərə dedim ki, xəstəxanaya gətirək, orada müalicə olunsun. Dedilər ki, heç bir fərqi olmayacaq. Onsuz da eyni müalicələr olunur. Beynində zədələr var. İrəliləyiş yoxdur. Ümid Allaha qalıb. Əlimizdən heç nə gəlmir. Allah şəfa versin.